16-sında Yasamal rayon məhkəməsində Bakı Birlik Təşkilatı İctimai Birliyinin sədri, KİMTV YouTube kanalının aparıcısı Abid Qafarova qarşı xüsusi ittiham qaydasında şikayətə baxılmasına başlanıb. Ona qarşı 2-ci Qarabağ müharibəsi veteranlarından ibarət qrup iddia qaldırıb. Onlar böhtan və təhqirlə üzləşdiklərini bildirirlər. Bugün Yasamal rayon məhkəməsində keçirilməli olan məhkəmə prosesi öncəsi Abid Qafarovun günahsız olduğunu müdafiə edən vətəndaşlar məhkəmə önündə şüarlar səsləndirərək dəstək nümayiş etdiriblər. Onlar məhkəmə şoularına son qoyulsun, sifarişli məhkəmələrə son, ədalətli məhkəmə, Abid Qafarova azadlıq və s. kimi şüarlar səsləndiriblər. Aparıcı kadrlarından birisi, dekanlardan birisidir. Kim aləmində tanınmış simalardan birisidir. Əli Əliyevin işi nəzarətə alınsın. Günahsız bir insandır. Dovşan sözünə görə insan həbsdə yata bilməz. Müdü sözünə görə insan həbsə məruz qala bilməz. O cümlədən İlham Aslan oğludur. Və belə yüzlərlə günahsız insanlar. İşləri yenidən araşdırılsın, yenidən nəzarətə götürülsün. Sifarişlə qərar qəbul edən hakimlər, yoldaş, prezident İlham Əliyev. Birbaşa sifarişlə qərar qəbul edən hakimlərin işi nəzarətə alınsın. Və onlar işdən sözsüz olaraq xaric olunsunlar. Həmin hakimlər ədilət sisteminə bir daha işi qəbul olunmaması haqqında qərar qəbul olsun. Belə bir yavrçılıq olmaz. Azərbaycan Respublikasında elə bir vətəndaş, elə bir ailə yoxdur ki, məhkəmə sistemindən müraciət etməsin, məhkəməyə düşməsin, haqsız qərarlarla üzləşməsin, üz-üzə gəlməsin.